Dekabrın 8-i mərhum xalq artisti İlham Quleyevanın oğlu Orxan Nadirov Binəqədi rayon 7-ci polis bölməsinin əməkdaşları tərəfindən saxlanılması barədə məlumat yayılıb. Bildirilib ki, Orxan Nadirov Əliyev Səbubi Bayramov şəxsi azadlığa çıxacağına söz verərək Əliyev Kenan və Ümidov Mehmandan 75 80 min manat civarında pul alıb. Xalq artistinin oğlu daha sonra vədinə əməl etməyərək pulu geri qaytarmaq istəməyib. Bu cinayət məcəlləsində 178.2.4 maddəsi ilə ittiham olunur. Mərhum xalq artisti İlham Quleyevanın oğlu Orxan Nadirov bugün Binəqədi rayon 7-ci polis bölməçiləri tərəfindən saxlanılıb.